mətbəximizin bir-birindən ləzzətli, dadlı yeməkləri var və bütün bu yeməklər də lavaşdadır. Mən bugün sizi lavaşdan salamlayıram və bizim təndirimizdə, kürəmizdə, dağlı çörəyimizdə, paxlavamızda var ki, gəlin bu yeməkləri bir-bir ləzzətini birlikdə baxaq. Əşəm ətirli şərbəti, qızarmış o laylar, o qatlar, paxlavanın dadı, qozun ləzzəti. Bu çayla da bambaşqa ləzzətə gəlir və bu paxlava, mən deyərdim, Azərbaycanda ən ləzzətli, ən dadlı paxlavadır. Və bunu bilirsiniz kim hazırlayır? Ümumiyyətlə, paxlavanı necə bişirirlər, necə hazırlayırlar? Bunu Sura xaladan öyrənəcək. Sura xala, xoş gördük. Xoş gördük, oğlum, salam. Paxlavaya söz ola bilməz. Qoyun bura, hələdi burada qalsın. Hə, paxlavaya söz ola bilməz. Xoş gəlmişik, öz yerində. Xoş gəlmişsiniz. Mən sizə deyirdim, indi canlı-canlı Allah qoysa, görərsiniz necə közdə hazırlanır paxlavan. Paxlavanın hazırlanması da ki, göz qabağındayım. Sura xala paxlavadan çox danışıb. Deyim, mən paxlavam belədir, mənim paxlavam belədir, içərisini belə hazırlayırıq. Onun ingridiyentləri bunlardan ibarətdir, amma deməklə alınmır. Onu qəşək hazırlayıb göstərmək lazımdır. Baş üstə. O zaman başlayırıq. Və Sura xala deyib ki, heç bir. Sir saxlamıram, mən o şirniyyatçılarcan deyirəm ki, nəyəsə gizlədim, nəyəsə saxlayım. Hamısını incəliyinə qədər göstərirəm. Nə lazımdır bizə? Bizə lazımdır 3 dənə yumurtanın sarısı. Aha. 3 yumurtanın sarısı. Mən də burada canlı-canlı çayla paxlava içirəm. Biraz duruş, hazırlanmış maya. Maya? Yaş maya yoxsa quru? Yaş mayadan istifadə edir bizim. Sonra 160 qram kərələdir. Bir də 200 qram xam. 200 qram xama. 3 yumurtanın sarısı. Bəli. 160 qram kərəyağı. Bəli, bəli. Biraz da maya. Biraz da maya. Bu paxlavanın xəmiridir. Xəmiridir, bəli. Bunu qəşən qarışdırırım. Biraz da süt qızdırın. Biraz da süt qızdırın. Biraz da süt, aha. Sura xala südü qəşəyi isitsin, qızdırsın. Mən bir daha bunu təkrar edirəm. Həmin bax, bu mənim yediyim bu paxlava, bu məhşur paxlava ki var, dadı həqiqətən də möhtəşəmdir. Və təbii ki, bunun bişirilməsinin öz qaydası var. Və paxlavanın 4-3 formada olmasının bir əlaməti var idi ki, bunu adətən Novruz bayramında hazırlayırlar. Və 4-3 olması 4 fəslin bir orta nöqtədə, bir mərkəzdə birləşməsini verir. Və alimlərin araşdırması da bunu deyir ki, paxlavanın 4 küncünün, yəni o rombun kəsilməsi, istənilən bir kəsə o rombu verirsən kəsməyə və onun kəsdiyi o rombdan artıq onun xasiyyətini təyin etmək olar ki, əgər bu uzununa gedirsə, bunun çox sərt xasiyyəti var. Əgər düzgün formada gəlibsə, mülayim bir insandır və bu qayda ilə onu xarakterizə ediblər və o xasiyyətnaməni veriblər. Südümüz də isindi. İsindi, soyuq olmaz. Soyuq süd olmaz. Əks halda nə ola bilər? Xəmir yaxşı alınmaz. Xəmirimiz yaxşı alınmaz. Bəli. İndi daha burada tamaşaçılar yəqin ki, bilər ki, xəmirə əcəlini yoğurmaq çətindir. Bəli, əlbəttə ki. Ona görə də biz əlimizi yoğur, təmiz. Təmiz, əlimiz təmiz xəmiri qəşən yoğururuq. Sonra xıla, bu paxlamağı kimdən öyrənmişsiniz? Paxlavanı biz ordu vaxtdan öyrənmişik, nənələrimizdən, qaynanamdan. Bunu ordu vaxt paxlavası deyil, yoxsa necə? Bu ordu vaxt paxlavası. Yəni tamam, bambaşqa ləzzəti var, bambaşqa dadı var. Və mən hər zaman bax, buradayam, burada da olması ilə yanaşı. Mən hər dəfə sonra xala paxlava pişirəndə, mən onun kənarlarını şəxsən özüm girəm, özüm nuş edirəm. Sonra xala neçə qat olmalıdır? 11 qat. Niyə 11? 11 qat olanda nazi açırıq, 11 qat. Yox, deyilə 12 olmalıdır. Yox, 11 qatda mən hazırlayıram. 11 nə? Qabımıza görə, yəni bu da mis qabımızdır. İndi mən xəmiri yoxum, göstərəm. Özdə, tam qədimi o qablardan ya, sinlər, mislər var idi ya. Paxlavalar adətən bunda hazırlanırdı. Və Sura xala da o qaydanı saxlayır. Həmin, bax, bu misdə özdə közün üstündə bişirir. İndi bax, birazdan bunu görəcəyik.
közün üstündə bu qabın birindən də bunun üstünə qoyur. Altdan, üstdən kömürlə birlikdə qəşəng onu necə lazımsa bişirir. Sonra xala, xəmir bundan ibarətdir. Xəmiri bir daha təkrar edirəm mən. 3 yumurtanın sarısıdır. 3 yumurtanın sarısı, biraz maya, mayanı suda həll eləyirik, şəkərlə həll eləyirik. Maya özünə gəlir, özünə gələndən sonra əlavə eləyirik yumurta sarısının üstünə. Sonra 160 qram ərimiş kərəyağı. Hadasa 100 qram da süt, 100 qram, bir balıca stəkanla. Yarım stəkan. Hə, 100 qramlıq stəkanla da süt. 100 qramlıq stəkanla süt. 750 qram da un. 750 qram da un. 200 qram da simit xama. Xama. Aha, 200 qram da xama. Bəlkə mən əliyim onu. Ələsələr lap yaxşı olar. Həm təmizliyi görə. Havalandırırıq, həm təmizliyi. Güsən ki. Xəmir puşla alınır, yaxşı alınır. Bəli, onda əslində elmi açıqlaması var, sonra xala. Biz bunu əliyirik, əliyəndə deyirik ki, xəmir qəşəyə alınır. Amma əslində onu əliyəndə un oksidləşir və xəmirə daha yaxşı canlılığı gətirir. Sonra xala onu gətirdik ki, çox danışmaq, onu təkərim. Sizə bizim dostlarımızdan xəbər vermək istəyirəm. Oba marketdə istədiyiniz məhsullar var. Gün ərzində istifadə edəcəyiniz 700 adlı məhsullar məhz Oba marketdədir. Hər biri də yüksək keyfiyyətdə, amma aşağı qiymətə. Oba market yüksək qiymətə gətirəcək, yəni əlavə xərcləri minimuma endirdi və sizin üçün keyfiyyəti saxlayaraq məhsulların qiymətini tam aşağı endirdi. Təşəkkürlər Oba Marketə. Təşəkkürlər üç inək pendirinə, yay mövsümündə üç inək pendiri ilə qarpız və nur çörəyi. Birlikdə qəşəng bunu nuş eləyirsiniz və nahara başqa heç bir yeməyə hazırlamağa ehtiyac yoxdur. Yeməkləri yedikdən sonra da onun həzmini daha rahat etmək üçün elə bax bu üç inək pendirindən bir dilim kəsirsiniz və onu ən son ağza qoyuruq və ağızda yağ kimi əriyir. Çünki bax bu üç inək pendiri qaymaq kimi dadı və hamar səthi ilə hər növ yeməklərlə ləzzətlidir. Hələ bunlar çoban salatında, tərəvəzlərlə olan salatlarda dadını demirəm. Bir sözlə üç inək pendirindən alın və birlikdə bunları nuş edin. Təşəkkürlər üç inək ağ pendirləri. Yeri gəlmişkən, çörəksiz heç bir yeməyin dadı, ləzzəti olmaz. Və hər zamanda mən bunu deyirəm ki, ən keyfiyyətli və sağlam, orqanizm üçün sağlam çörək məhz nur çörəkdir. Çünki nur çörək qədim italyan texnologiyası apar üsulu ilə hazırlanır və yoğrulma üçün nəzərdə tutulan unun 70% öncədən acıdılır. Yadınıza gəlir, o vaxtın nənələr çörək yoğurmaq üçün əvvəl unun bir hissəsini saxlayırdılar və sabah həmin o xəmirdən, həmin o xəmiri yoğuran xəmirdən təzə bir xəmir yoğururdular. Bir sözlə, mayadan 3 dəfə az istifadə olunurdu. Elə bax, həmin o texnologiyanı saxlamaqla nur çörək tam sağlam və faydalıdır. Təşəkkürlər Nur Çörək Zavoduna. Təşəkkürlər Dulce Nutrition-a. Aralamaq istəyən xanımlar üçün Dulce Burn ən ideal kapsullardır və tam sağlam, 100% təbiidir və bitki mənşəlidir. Bir kapsula gün ərzində 1 və 2 dəfə istifadə oluna bilər. Ətraflı məlumatı bütün apteklərdən soruşa bilərsiniz və yaxud 012-929 nömrəsinə zəng edirsiniz. Həm Dulce Burn, həm də qaraciyərinizin etibarlı müdafiəsini təmin edəcək və tam sağlam olmağınız üçün və bədəninizi toksinlərdən təmizləmək üçün olan Dulce Detox haqqında da ətraflı məlumatı əldə edib və yaxud sifariş edə bilərsiniz. Təşəkkürlər Dulce Nutrition-a. Təşəkkürlər Kaspi Uşaq Baxçası. Kaspi Uşaq Baxçası Bakı şəhərində 5 ünvanda fəaliyyət göstərir. Bunlardan 4-ü Azərbaycan və Rus dili bölməsi üzrə, biri isə İngiliz dili bölməsi üzrə fəaliyyət göstərir. Kaspi Uşaq Baxçalarının yeni filialları olan Nəsimi və Əhmədli filiallarında qruplara qeydiyyat davam edir. Nəsimi filialı Yusuf Vəzirçəmən Zəminli 11F, Əhmədli filialı isə Əhmədi küçəsi 9F41C-də yerləşir. Təşəkkürlər bütün dostlarımıza. Xəmirimiz yoğruldu. Yoğruldu. Salafana indi büçəcəyəm bunu. Baba, xəmirin baba bəkliyinə bir dənə baxın. Yumuşaqlığı, bəkliyi. Yəni, bu qaydada olmalıdır. Xəmir yoğruldu. Bunu biz salafana bükürük. Nə qədər qalmalıdır, dincəlməlidir? 15 dəqiqə, yarım saat. Bax, ilə qalsa, yaxşı olur. 15 dəqiqə. Ay, sonra xala, özən deyirlər ki, paxlamağın xəmirinə maya vurmazlar. Yox, biz göz atıdıq mayanın hazırladıq. Onda rezin kimi olur. Yəni, o rezin kimi olur? Varaqlar
yani şey olmaz. Hem de rahat açılmıyor, rahat yayılmıyor, kırılır. Onun da alakası kövre, maya bulanda kövre olur. Kövre olur, ince olur. Heh, bu dincelsin. 15 dakika biz burada gözleyelim. 15 dakika sizin için ise hele bak 2 saniye içerisinde geçelim. 15 dakika geçti ve sıra hala artık hemenleri kündeliyor. Bir baba kündeler sayın, nene kündeden kesin. Kündelerin her biri de 100 gram. Biz olmalı her biri 100 gram. He bəli. Çekilin. Onda yaxşı alınır. Her biri 100 gram. Olmalı. Onu hele iki boyda. Yani birində terezi yoksa onu necə bilə bilər ki o 100 gramlı yoksa ha, yok. Onda terezi yoksa şey eləyə bilər. De bak götürüp xəmirə əlinə. Aha. Xəmiri bak böyle əlinə götürüp mesela bir azı kəsib. Əsas odur ki standart götürsün. Bəli, çünkü bəli. Niye göre deyirik? Ola bilər bu boyda olmazsa bundan biraz böyük olsun və yaxud balaca olsun. Yəni hə, qabının ölçüsünə uyğun olaraq. Hə, bunları yaxşıca kündəliyirik. Kündələr dincəlməlidir biraz yoxsa yox? Dincəlsə də olur, dincəlməsə də olur. Çünki o qədər xəmir yaxşı yumuşaq doğrulanır ki, yəni heç gözləmirəm. Ehtiyac yoxdur ona. Tez-tez onu yayırıq gedir. Deyirəm bəlkə əgər bir tərəfdən siz kündəliyəsiniz, mən də yayım. Yox. İçliyi nədir? Bəlkə içliyini hazırlayım. Hazırdır, bu dəqiqə göstərim. Siz mənə deyin, mən bax burada onun içliyini düzəldim. Bax, bunun içliyi, hə, onu hazırlaya bilərsiniz. 1 kilo qoz deyil, 800 qram hesabdır. 1 kilogram qoz dəfəsi xırdalanmış, amma bax belə xırdalanmış. Bunu necə belə xırdalayırsınız? Bıçaqla yoxsa? Çəkən, qoz çəkən maşınla. Aha, bax belə, biraz iri olsun ki, dişə dəyən olsun. Sonra demedi üzerine alabilir 800 gram şeker tozu. Bir de hil. Hil de bura. Alabilirim. Hil ne kadar? Hili göze yarı yani mesela şey işte biraz ama hil artık olur da paklavan da bir yaxşı. Qəşəng olur ha. Mesela orada paklavanın işleyende her defa onun dadını o hilin dadını hiss eliyirdi. Oradan necə lazımdır öz qaydasında. Bunu da bak belənçi hazırlayırıq. Aha. Deməli, içlik burada. İçlik çox sadədir. Qoz ləhbəsi 1 kilogram, 800 gram şəkər tozu, bir də ki, hil. Ay, sonra xala, vanilə əlavə eləsək olar mı? Yox, paxlamanın ki, hildir. Vanil, onun ətini tamamilə dəyişər. Vanil, ayısı olur, başqa cür olur. Sonra mən burada badam görürəm, badamı suya qoymuşsunuz. Onun qabığını çıxardım. Aha. Paxlamanın üzərinə. Hazır olanda, Allah qoysa. İnşallah. Hazır olanda. Hazır olanda. Bəli. Hazır olanda. Hə, deməli, içli. İçliyi qoyduq bir kənara. İçliyimiz burada. Xəmir yoğruldu. Sonra kündələndi. Kündələndən sonra bunu yayırıq. Bəli. Paxlavada sizdə də o qayda var. Alt qatla, üst qat qalınmalıdır. Bəli, bəli. Bax, bunu saxlamışam. Bu da 200 qramdır. Aha. Üst qatının üçün. Bu üstüdür. Bəs altı? Altına da 130. Biraz artıq. Çox qalın eləmirəm ki, yaxşı olmaz. İşləyəndə elə olsun ki. Bəli. Bir də oğlum. Deməli, biz neyiniyirik? Bax, beləncə yayandan sonra kərə yağı qabını. Ərinmiş kərə yağı? Ərinmiş kərə yağı. Ay, Suraxala, bunun şərbəti necə edirsiniz? Şərbəti də hazırdır. Hazırdır. Onun şərbəti necə olur? Şərbətinə də deməli 800 qram pesoqdur, 600 qram da sudur, ölçü qabı ilə. 800 qram şəkər tozu, 600 milli su. Su. Bir də o qaynayandan sonra bir dənə limonu sıxıram, onu suyunu dökürəm ki, qətləşməsin. Bir də bal vururuz. Bal da vurursunuz? Bal da vururuz. Bal nə qədər? Bal da haradasa gözə yarıdırsa 600 qram, haradasa 400-500 qram. 400-500 qram bal alaq eləyirik, bir də ki, bal. Bir də bal. Bal, deməli, 600 qram şəkər tozu, yox, 800 qram şəkər tozu, 600 ml su, 400-500 qram bal, bir dənə bal, limon. Limon, sıfıram, pesoqu ki, hazır olanda balı sırada qaynaqmasınlar. Çünki pesoqu içində hazır olanda limon üçün bir 5 dəqiqə. Bizim onu hazırlayacaq, yoxsa hazırdır? Hazırdır.
Nə bəsə edir. Yaxşı, əyb yox, əyb yox. İndi bunu hazırlayaq onda. 3 oldu da. 4. Bax, 5. Ay, maşallah. Bu belə yağlı olmalıdır. 6 qopmasaq, belə düşür. Hə, 6 yaxşı olmaq üçün yağlı bol eləyir. Yağlı bol eləyir. Aha. O heç nə var. 130 qram da aşağı, yəni altına 100 qram yox. 100 qramlıq yox, 130 qram. Bir az artıq. Həmin yayanda, açanda sanki adamın əsəbləri sakitləşir. Hə. Hə, soraqla. Sakitlik. Həm də ki, belə fikrin xəmrin yanında olur ki, anlamadım, falan yaxşı çıxır. Ay, soraqla. Bəli. Bir kitabxananın kitablarındakı vərəqlərin sayı qədər, indiyənə qədər paxlava xəmri açmısınız? Gəldim ki. Olar, olar. O böyük işdir ya. Bir kitabxanadakı kitabların vərəqlərinin sayı qədər. Bəli, bəli. O deməkdir ki, hələ burada nələr var, nə paxlavalar olub burada. Sıra xala, gördüm burada yaman darıxırsan ha. Bu lavaşın ümumiyyətlə bir aşçılardan bir cüt aşbaz var ki, bu da Aybəniz xanımla Sıra xaladır. Bunlar harada olurlarsa olsunlar, mütləqdir ki, onlar bir yerdə olsun. Düzdür Sıra xala. Bax budur, bu da Aybəniz xanım. Hoş gəldin Aybəniz xanım. Çox sağ olun, hoş gəldin. Çorab kitabı nədir? Çorab kitabı ucə hazırdır. Doğrudan. Kürədə özdə. Əla, onu onda çıxar da. Amma bunu necə hazırlamışım? Aybəniz xanım indi onu dəqiqliyi ilə göstərəcək, hadi sən. Mən də bu kitabı qəşəng yavaş-yavaş bir-bir ayırıram. Bəli. Paylayıram bizim komandaya. Siz də burada onu hazırlanmasından danışırsınız, yaxşı yaxşı. Xamırın bu qaydada yayırsan, bax, bu yumruluqda. Gərək hamısı bir standartda olan xamırın qaydası, bax, belə yumrudur. Bunu xəmirdən nə qatırsın? Xamırına duz atmışam, bir də soyuq su ilə yoğurmuşam, başqa heç bir şey yoxdur bunun tərkibində. Mal ətidir, qoyunun quyruğu ilə qatışdırılmış, biraz yağlı olanda soçun olur. Elə bir 1 kilo ətə, bir 200 qram quyruq vurulsa, yaxşı olar. 2 qram ətə, 200 qram quyruq. Bəli, soğanı da bu qaydada maşından keçirilir. Amma suyu uzadı, içində mütləq suyu ilə qatışdırılmalıdır. Bəli, onu gör ki, soğanın suyu soçnistik verir, dadı ona o verir. Bəli, onun dadında o verir. Sizə bizim dostlarımızdan xəbər vermək istəyirəm. Oba marketdə istədiyiniz məhsullar var. Gün ərzində istifadə edəcəyiniz 700 adlı məhsullar məhz Oba marketdədir. Hər biri də yüksək keyfiyyətdə, amma aşağı qiymətə. Oba market yüksək qiymətə gətirəcək, yəni əlavə xərcləri minimuma endirdi və sizin üçün keyfiyyəti saxlayaraq məhsulların qiymətini tam aşağı endirdi. Təşəkkürlər Oba Marketə. Təşəkkürlər üç inək pendirinə, yay mövsümündə üç inək pendiri ilə qarpız və nur çörəyi. Birlikdə qəşəng bunu nuş eləyirsiniz və nahara başqa heç bir yeməyə hazırlamağa ehtiyac yoxdur. Yeməkləri yedikdən sonra da onun həzmini daha rahat etmək üçün elə bax bu üç inək pendirindən bir dilim kəsirsiniz və onu ən son ağza qoyuruq və ağızda yağ kimi əriyir. Çünki bax bu üç inək pendiri qaymaq kimi dadı və hamar səthi ilə hər növ yeməklərlə ləzzətlidir. Hələ bunlar çoban salatında, tərəvəzlərlə olan salatlarda dadını demirəm. Bir sözlə üç inək pendirindən alın və birlikdə bunları nuş edin. Təşəkkürlər üç inək ağ pendirləri. Geri gəlmişkən, çörəksiz heç bir yeməyin dadı, ləzzəti olmaz. Və hər zamanda mən bunu deyirəm ki,
ən keyfiyyətli və sağlam, orqanizm üçün sağlam çörək məhz nur çörəkdir. Çünki nur çörək qədim İtalyan texnologiyası apar üsulu ilə hazırlanır və yoğrulma üçün nəzərdə tutulan unun 70% öncədən acıdılır. Yadınıza gəlir o vaxtın nənələr çörək yoğurmaq üçün əvvəl unun bir hissəsini saxlayırdılar və sabah həmin o xəmirdən o hissə həmin o xəmiri yoğuran xəmirdən təzə bir xəmir yoğururdular. Bir sözlə mayadan 3 dəfə az istifadə olunurdu. Elə bax həmin o texnologiyanı saxlamaqla nur çörək tam sağlam və faydalıdır. Təşəkkürlər Nur Çörək Zavoduna. Təşəkkürlər Dulce Nutrition-a. Aralamaq istəyən xanımlar üçün Dulce Burn ən ideal kapsullardır və tam sağlam, 100% təbiidir və bitki mənşəlidir. Bir kapsula gün ərzində 1 və 2 dəfə istifadə oluna bilər. Ətraflı məlumatı bütün apteklərdən soruşa bilərsiniz və yaxud 012-929 nömrəsinə zəng edirsiniz. Həm Dulce Burn, həm də qaraciyərinizin etibarlı müdafiəsini təmin edəcək və tam sağlamlıq sağlam olmağınız üçün və bədəninizi toksinlərdən təmizləmək üçün olan Dulce Detox haqqında da ətraflı məlumatı əldə edib və yaxud sifariş edə bilərsiniz. Təşəkkürlər Dulce Nutrition-a. Təşəkkürlər Kaspi Uşaq Bağçası. Kaspi Uşaq Bağçası Bakı şəhərində 5 ünvanda fəaliyyət göstərir. Bunlardan 4-ü Azərbaycan və Rus dili bölməsi üzrə, biri isə İngilis dili bölməsi üzrə fəaliyyət göstərir. Kaspi Uşaq Bağçalarının yeni filialları olan Nəsimi və Əhmədli filiallarında qruplara qeydiyyat davam edir. Nəsimi filialı Yusuf Vəzirçəmən Zəminli 11F, Əhmədli filialı isə Əhmədi küçəsi 9, ev 41C-də yerləşir. Təşəkkürlər bütün dostlarımıza. Sonra xala, paxlava artıq hazırdır. Paxlavanın qatı tam olaraq demək olar ki, bizim bu qabımızda paxlavanın sinisini necə lazımsa artıq hündürlüyünə qalxır. Bəli. Bu çox hündür olur, hay Sonra xala. Paxlava belə düzdür, göz açdı, paxlavanı belə hündürdür. Yəni, ordubad paxlavasının hündürlüyü belə olmalıdır. Mütləq. Mütləq. Hə, bu da bizdə... Biz mecmeyində bulanıq, biz mecmeyində, böyük mecmeyinlərimiz var ki, 2 kilo qoz tutur. Aha. Yəni bunun işliyi də qalın olmalıdır, düzdür? Çünki niyə görə deyirəm? Bizdə Bakı paxlavası da 11-12 qatdan ibarət olur. Amma hündürlüyə baxanda bundan biraz alçaq olur hündürlüyü, düzdür? Yəni eyni qatlardır və nazirliyinə baxanda da biraz çox adam deyər ki, bəlkə xəmiri qalın olur içərisində, xeyr. Sonra xanım onu elə qəşən yayır ki, çox nazirlikdən, necə lazımsa incəliyi öz qaydasında olmaqla. Sadəcə olaraq, bunun içliyi həddən artıq çox vurulur. Bax, Sonra xanımın bir mürəbbələri var ki, mən mürəbbə festivalında olmuşam və bir mürəbbə festivalında 267-300-ə yaxın mürəbbənin dadına baxıb qiymət vermişəm. Və inandırım sizi ki, o 267 və 300-ə yaxın olan mürəbbələrin içərisində Sonra xanımın bişirdiyi kimi mürəbbəni mən yeməmişəm. İstəyir onun qızılgül mürəbbəsi olsun, istəyir onun tut mürəbbəsi olsun, sonra qəşəng qoz mürəbbəsi, çox qəşəng qoz mürəbbəsi, sonra heyva mürəbbəsi. Mən elə o formada doğranmış heyva mürəbbəsini misal üçün görməmişdim. Deməli, corat kitabına keçirik. Xəmirləri burada açmışıq və Aybəniz xanım heç yerində əl dəyməyib ki, tam incəliyinə qədər göstərək. Xəmirləri açdıq. Mal əti. Mal əti quyruğuna əsir və soğan. 1 kiloqram mal ətinə 200 qram quyruq əlavə eləsək, bəsdir? Bunun indi duzun buracaq. Aha. Yox, əvvəl soğanı tökək. Əvvəl soğanı. Niyə əvvəl duzu əlavə eləmədiniz? Olmaz. Əvvəl soğanla bu yaxşı açılmalıdır. Ay yaşa. Sonra? Əvvəl soğanı hər qarışdırılmalıdır bunun. Əvvəl soğanla qəşəng qarışdırılmalıdır. Əvvəl birinci qarışılmalıdır. Duz stot içində davam eləmirəm. Ondan sonra duz əlavə olunmalıdır, düzdür? Lap sonda. Bəli. Bunu hazırlayırıq belə. Bu şəkildə bunu qarışdırırıq. Soğanı canına yeyin, nəzən ətin hər bir tərəfində. Eyni cinsi kütlə əmələ gələnə qədər. Bəli. Yəni tam bir-birinə girənə qədər, tam bir-birinə qarışana qədər bunu yaxşıca qarışdırırıq. 1 kiloqram qara tikədi mal ətidir, düzdür? Bəli.
Yağsız tikə, mal əti. Yağsız tikə. Onu əlavə edirsiniz 200 qram qoyun quyruğu. Quyruq əlavə edirik. Ət maşından çəkirsiniz. Bəli, bəli. Ətin özü maşının iri gözündən olmaz, xırda gözündən keçirilməlidir. Amma mən məsələn böyük olanda 2 dəfə keçirdirəm. Aybəs xan, bir də bunu dəvə ətindən eləyirlər. Bəli, əslində dəvə ətindən. Əslində bu dəvə ətindən olmalıdır. İndi bizim ölkədə o qədər yeyilmədiyinə dəvə əti mal ətinə üstünlük çoxdur. Mən deyim dəvə əti necə o qədər də yaxşı olmur ha. İndi istəyənləri də olur onun. Olanda biz onu da bişiririk. Polisli yağlayırıq, yoxsa? Bəli, polisli mütləq yağlanmalıdır. Yağlanmasa o... Yapışar. Yapışar, bəli. Bunu bu şəkildə yağlayırıq. İndi mən hal-hazırda ətləyirəm. 20 biraz dar olduğuna görə bu şəkildə... Deyəm, mən bu yana keçim. Hə. Deməli, balaca açırıq bunu. Elə deyək də, maskur ağzı boyda. Köhnə kasalar var idi ya. O üstü belə qəşəyin naxışdır. O kasaların ağzı boyda deyək ki, xəmiri kəsdik. Kimə necə hasatdır, elə deyə bilər. Evdə tufovkada da eləmək olar, ev sobalarında da. Ev mən onu əlcə ilə də qoya bilərdim. Prosta bir şəkildə göstərirəm ki, biraz rahat. Əlcəksiz daha rahatdır. Bəli. Xəmir yeməkləri ümumiyyətlə əlcəksiz daha rahatdır. Aybəs xan, bizim Gülnarəyə görsə nə deyir? Bəli. Deyir, əti olar içinə qovrulmuş qoyar. Qovrulmuş halda onun dadı olmur. Amma elə bir, yəni bizim klientimiz də olur ki, elə bir müştərimiz. Doğru, yəni ki, elə istəyən də olur. Yəni mən içi ətini istəmirəm, qovrulmuş ətini. Mən elə də pişirmişəm, o qaydada da pişirib vermişəm, olub. Gülnarə. Sənə sözüm yəni, yoxdur. Elə, sadəcə bilirsən niyə götürürəm? Mən burada corat qutabını pendirlə yeyəndə görmüşəm. Bəli, bəli. Bəli, Holland pendiri ilə də eləyirik. Corat qutabını, balqabaqla da eləyirik. Tajik göy qutabında coratını eləyirik. Sac üstü də elənir. Neçə növ, yəni kətələr də eləyirik pendirlə. Yəni, ona görə də deyirəm ki, dəyərli izləyicilərimiz, yemək mövzusu elədir ki, bu yeməyin hazırlanma texnologiyası bu olsa da, əgər kimsə onun içərisində pendir əlavə edirsə, bu o demək deyil ki, bu səhvdir. Kimsə onun içərisində qovrulmuş ət əlavə edirsə, bu o demək deyil ki, bu səhvdir. Hər kəsən öz ağız dadına uyğun hazırlayır. Əsas odur ki, texnologiyaya, təmizliyə, hiyenaya düzgün riayət olunsun. Onun da ki, hər zaman olduğu kimi, Aybəniz xanım necə lazımdır, diqqət eləyir. Aybəniz xanım, siz bunları hazır eləyin, yığın ora və corat qutabının əsas bir tüklər demişkən puf nöqtəsi bizdə amma ən yaxşısı nədir? Onun həssas bir nöqtəsi var ki, həssas bir anı var ki, o ona diqqət etmək lazımdır və o nədir? Onu birazdan Aybəniz xanım göstərəcək. Hələli isə bu ən son paxlavanın ən son pilləri var ki, hansı ki onunla da paxlavanı bitiririk. Bunlar nədir Suğra xanım? Bunlar paxlava hazır oldu və salam üstündən nazik bir dənə qat gedirəm, sonra 200 qramlıq qatı gedirəm ki, o kəsəndə qalxmasın. Bu qaydada yığdıq, bir-birlərinə yapışmamaq üçün biraz standartları aralı olmalıdır. Bunu su ilə bu şəkildə yuğulmalıdır. Əsas babıdır ki, corab qutabı yuğulmalıdır. Bəli, bunun sirri də bundadır ki, bu mütləq yuğulmalıdır. Yuğulmasa bu qutab alınmaz. İstədiyimiz kimi qızarmaz. Heç bir vaxt içindəki ət də bişməz. Onu pişirən də bu sudur, parıdır. Baba, bunu bir bu dən buna bax. Bu şəkildə suyu yığılır. Elnur, bir dən onu sonra kranda tökürük, ora gedir. Yəni ki, bunu yuğuruq bu qayda ilə. Ki, burada lazımsız un, üstündə olan un hamısı yulsun, geçsin ki, qəşəyin qızarsın sonra bəli, da. Siz bunu qəşəy suyunu atın, bəli. Mən kürəni açıram, kürəmiz yanır burada. Və kürənin içərisində bu təxminən 20-25 dəqiqə hazır olur. 15 dəqiqəyə, hə? Bəli, kürədə bu qaydada
15 dəqiqə hazır olur. 15 dəqiqə bu hazır olur. Qəşəng qızarır orada. Üstünə heç nə artıq çəkmədik. Adam var onun üstünə. Mən görmüşəm yumurta sarısı çəkənləri də görmüşəm. Üstünə yağ çəkənləri də görmüşəm. Amma düzgün deyil. Zorat qutabıdır, peç üstüdür ətlə. Heç vaxt onlara yağ vurulmur. Onun tərkibində quyruq olduğuna görə onların öz yağı çıxır üzünə. Parıltılı da olur. Amma göy qutabıdır, balqabaq qutabıdır, pendir qutabıdır. Onların üstünə cüzvi parıldamaq üçün yağ çəkirik. Sura xanım artıq paxlavanı kəsir və əsas məsələ də bunu paxlavanın kəsilməyindədir. Ay Sura xanım. Bəli. Paxlavanı kəsəndə bu sininin xətləri ilə mən görürəm ki, hər üç xətdən bir kəsirsiniz. Bəli. Ki onların uyğunluq olsun. İndi qalır bunu əsas o şaqulu formada kəsəndə düzgün götürmək ki, onlar düzgün ram forması ala bilsin. Zərgər işidir, ağılı başlı zərgər işidir. Aybəz xan, o qutabı 5-6-cı xəmirindən birdən açırlar, ha? Onu necə aça bilərlər? İndi onu mən bu qaydada. Onu bir dənə göstərin. İndi göstərəcəm, bax, bax. Onun da birdən açmaq olur. Bu qaydada indi, mən burada 10 dənə kündə kəsmişəm. Aha, onu birdən açacaqsın, indi. Onun da birdən, bax, bu. Aha, boş olsun da. 10 qutab xəmiri eyni anda açılır, eyni vaxtda bir-birinin üstündə və hamısı da standart olmaqla. Bu qaydada unlanılır, aralıdır. Hər yuxarın arasına un səpilir ki, xamır bir-birinə yapışmasın. Yapışmasın. Onu biraz bol olmalıdır. Çox yox, sadəcə biraz, belə. Qəşəng, biraz xəmiri un üstündə olmalıdır ki, rahat açılsın. Çox basmamaqla, adam var xamının ortasını yer, qıraqları qalır qalın. Bu qaydada sadəcə barmaq ucu tutulmalıdır, xamıra gücün. Bax, bu qaydada. Bunu bu qaydada yaysan, sonra bax, belə çörürsən, aşağısı xırdalardır. Bunu bu qaydada eləyirsən. Və hamısı da eyni qaydada, eyni qaydada, bax, bu eyni qaydada. Ölçüdə və eyni vaxtda da açılır. Əlcəydən bəli, istifadə etməyə bilərsiniz bugün. Çünki mən başa düşürəm, bizim bəzi yeməklərimiz var ki, əlcəydən nə qədər istəsən də orada istifadə eləmək mümkün deyil. Hə, rahatlıqla, əlinizlə necə lazımsa, ədəb-baba qaydası ilə, bizim elə nənələrimiz də evdə, analarımız da evdə hazırlayanda, əlcəydən istifadə etmədən, üstünə qəşən yumurtanın sarısını da çəkiblər, xəmini əlcəksiz yoğurublar da. Ona görə də Sura xanım da bizim vinnərimiz. Bu bizim üçün qəşən, necə lazımdır, belə bu qayda ilə hazırlasın. Hə, Sura xanım? Çox sağ ol. Əsas onun tərkibindəki o sevgidir, o məhəbbətdir. O bizim ən qəşən yemək deyirlər, hansı yeməkdir? Çox həvəsi ilə hazırlayırıq. Ona görə də hər şey dadlıdır. Peynirlə? Ancaq peynirdən ibarətdir. Bu, Holland peynirini çörkalıyırıq, keçirdirik baba. Bu qaydada bunu yuxarı yayırıq, qoyuruq. Zorat qutabın da qaydasında eləmək olar. Belə, üstünə su vurub, söyüyüb, sonra soğuda pişirmək. Zorat qutabının kimi, amma bunu beləntisi saz üstü də pişirmək olar. Bunun ağzı beləntisi bağlayırıq bu qaydadan. Çox qəşəng olur, yer gəlmişkən peynirlə birlikdə də. İstəyənlərimiz olur. Sonra bax bu qaydada balqabaq qutabı. Balqabaq qutabın, balqabaq. Balqabağın nə qəşəng rəngi var orada elə. Hə, təbi balqabaqdır. Onu necə bişirmişik? Onu soyuruq qabığın, doğrayırıq, su əlavə eləyirik. Amma məsələn, az. Ya bir stəkan su əlavə eləyirik, o parında bişir. Sonra qalan suyun istifadə də eləmək olar, xeyirdir, içmək olar. İçində az qalır.
onun xeyri də var. Onu əzirəm. Bir özün şirinliyi olanda heç nə davavit eləmirəm. Amma belə xeyir eləmirəm. Amma biraz dadı olmayanda ola bilər bir xörək qaşığı pisox səpirəm. İslam deyir ki, bizim operatorumuz İslam. Balqabağın yerinə burada kökdən istifadə eləmək olar? Xeyr, elə bir şey olmayıb, mən eləməmişim. İslam, kökü sevirsənsə, olar atam. Əlavə eləyə bilərsən. Məndən sənə məsələt, onu qəşən bişirirsən, necə? Doğrayırsan, suya əlavə eləyirsən, amma az suda bişirirsən onu. Tam bişəndən sonra onu əzirsən, biraz şəkər tozu əlavə eləyirsən ora. Biraz da yaxşı olar ki, orada qoz ləpəsindən istifadə edəsin. Yeri gəlmişkən çox qəşəng də olar. Yəni, mən özüm də bir kökü sevən aşbaz kimi deyə bilərəm ki, ləzzətli olar. Gəl bir gün onu bir studiyada hazırlayarıq, birlikdə dadına baxarıq, qiymət verərik ona. Yaxşısın. Gök tabı, gök tabının içərisində nələr gedir? Burada var dağ kişnişi, göy soğan, kişniş, süt, kəvər. Bir də şomayı, bir də ağız dadı ilə istəyən turşəyini də davam eləyə bilər əlavə, bəli. Turşəyin biraz çox olmaz, o turşdadır. Hə, bir dəstə, iki dəstə eləmək olar. Hə, biz bütün təbii göylərdən baharda doğruyuruq, xırda-xırda. Təzə, bax, qəşəng onu istifadə edirik. Baharda doğruyuruq, xırda-xırda. Təzə, bax, qəşəng onu istifadə edirik otağın içərisində. Aybəz xanım kətəni də bu qayda ilə hazırlayır. Sadəcə kətə biraz böyük olur, xəmiri də böyüdür və onun içərisində göyü də biraz şəmir, sammallı qoyulur. Pendir də olur, bəli, kətə pendirlə də elənir. İstəməyən olanda pendirsiz də eləyirik. Sacda bişiririk bunları. Mən sizin komandada başlasam siz olmaqla oğlum. Hamınıza təşəkkür edirəm. Gəlib bizi çəkdiniz, göstərdiniz. Xanımlarımız da rahat olar. Biri var deyirlər, biri də var göstərirlər. Göstərəndə, yəni, məsələn, nəyi çaşdırsak çevirib bir də YouTube-da baxa bilərlər. Rahat, min deməkdənsə bir göstərib baxmaq yaxşıdır. Bəli. Sağ ol, Sura xanım. Çox sağ ol, oğlum. Mən yeni mövsümdən inşallah Sura xanımla birlikdə başlayıram. Sura xanımla birlikdə vəbbətdə dələrimiz olacaq. Çox. İnşallah görəcək. Aybəniz xanım, təşəkkürlər sizə də. Sizə də təşəkkür edirəm. Sağ olun, həmişə bizə. Corab kitabımız yanmaz ki. Corab kitabını indi birlikdə çıxardarsınız. Mən keçirəm bir kənara. Siz isə buradakı ardıcılığı tam axıra qədər izləyin. Şirniyyatlarımız da dadlı. Hər bir şey məhz burada oldu. Bütün yeməklərimiz də yalnız sizin üçün oldu. Canlı ifa isə öz yerində. Çünki hər zaman olduğu kimi mən bunu yenə də deyirəm ki, ilk yediyimiz yemək ana qucağındakı ana südüdür. İlk eşitdiyimiz ifa isə ana laylasıdır. Bu harmoniya isə elə ana qucağından gəlir. Odur ki, biz hər zaman yemək yerkən gözəl, həzin bir ifa, həzin bir musiqini istəyirik. Yenidən görüşmək ümidiylə deyirəm. Hələlik! Hələlik!